Cemşit. Va. Ay Cemşit. Va. Ne olup sana? Dilin tutulup. Aba hava la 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 la. Yuxun gəlir. Gəl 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 gəl. Aba va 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 va. Nə olub ki? Yuxuda qorxmusan? Aba la la. Kimi gördün ki? Aba la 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 la. Hop. Aba la la. Sən üstümə nə görürsən əzəm mənim? Aba. Dilbər xanım, zəhmət olmasa otağı tərk edin. Aa. Zəhmət olmasa. Özünüz bilərsiniz. Aba da. Nə aldısan ha? La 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 la. Cemşit. Aa. Ne olup sana? Aba la la. He? Aba la. Hapaldam edirem ne olup sana? Aba la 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 la. De görüm abış. Ala la. Ala la yok. Dinen abış. Bağışta. De. Ala la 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 tip da. He. Aba la la. Gizliye koyma. Aba la la. Dinen görüm abış. Al. Bağışta. Aba la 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 la. He. Dur, baba. Arvat senden 30 manat pul isteyip özü cüzdeye koymuş. Al, bak, bak, bak. Al, bak. Al, bak, bak. Cevap ver, ha. Özü cüzdeye koymuş, onu. Ha, para katsın. Al, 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 al. Dünyaya bak, la dünya değişir be, dünya sözümde. De yetim dünya var ha, kainat ucu başı gözür fırlanı. Ala kakoyeti abış ya la, ne dediği sözü bak. Deyir ala, benim ki de toğum uğurlanıp, sen uğurlamışsan. Ama ben de başı çürüm, hemen de vijen deyem, hareket deyem. Hemen uğurayım, Allah özü de toğu uğursun. Görmüşsen benden uğurluğum. Görmüşsen sen vır sifetime de, aksakka. De ki sen busan. Bu kocadır yoksa bu padoşduna da ay sen neçə sifətin var ha? Bəyənmədin dünya səni kimlərə görə zibil gününə qalıb da. Ha sən 11 dənə toyuğa görə gedib 4 ay içəridə yatmamısan ha? Ha dünən sənin burada əlində toyuq tutdum he? Məni görən kimi tulladın dedin nə qardın? Deyirsən yumurtasına baxırdım. Ha get şişinə məşğul ol ha. Özün başın soğumuzdan arvadların içinə sonra deyirsən belə də. Abış deyirsə deməli bilir nə deyir. Saxlala. Ay kişinin yanında baş kəsərləri ala. O sənin işi verən sən ki ala. Ay. Yaxşı eləm. Ha, səni kimləri təmizləyirəm də cəmiyyətdə? Nə qarırım? Mən qanunu sevirəm, mən qanunun tərəfindəyəm. Ala, nə qanun ala? Ala, sən tutdurarsan adamı, yala. Yaxşı eləm, tutdururam. Səni kimləri cəmiyyətdə təmizləmək lazımdır. Başa düşdün? O uyanın növüsün ha, Cəmşir. Başım. Hadi ben başım, görəm mundil açılacaq. İnşallah. Hər gecə gəlirdi kravatımın yanına oturur düz üstə. Məlikə sən nağıllar danışırdı. Bax, bax, yavaşcana yuxuya gedirdim. Yuxuda nə yuxular görürdüm ha. Ay Cəmşit, ay Cəmşit. Az narahat olma da bir yolun tapacaq. Az, az. Az o kinoda Eldarın dili açılır deyə kinoda. Onun dilini necə açdılar? Deyim də. Deməli, bunun sevdiyi qızı aparırlar dağa. Sonra Eldara deyirlər ki, yalandan, yalandan deyirlər ki, bəs sən sevdiyin qız dağın başındadır, birazdan da dağ partlayacaq. Eldar elə bu xəbəri eşidən kimi qışqırır, dil açılır. Ay, əla, əla, əla. Mən bildim. Mən bildim nə etmək lazımdır. Yalan demək. Allah kim mənim olsun. Dedim də bu işi görsə sən görəsən. Can ay Cəmşit. Nə oldu? Sən bu səmiyyətini sevirəm. Sən ki o boynu varlısan, sən canavar atan. Nə oldu? Bunu şunladın lan yeri. Ay Cəmşit. Ay Cəmşit. Bu tullana tullana gel. Ay dirma hadi kardeş həkim. Ümidim sensin. Cəmşit deyin dili tutulum köməklə. Ay. Dili tutulum? Ha, dili getdi o. Kömək eləyim. Mən müdaxilə eləyərəm, başqa fəsad verər. Mən dörd ayaqlıya baxıram, axı qızım. Nə olsun, mən də iki ayaqlıyam. Yüz dirəm, iki canlıyam. Nə olur, kömək elə də. Ay, dervadır. Bir dəqiqə dayan da, mən indi savadlı savad deyirəm, ta o da deyiləm də. Mən bu qoy biraz fikirləşim, informasiya mənə çatdı. Qoy bir beynimdə müşavirə eləyim, bir iclas eləyim, yığışaq görək nəyə hara qoyuruq. Bir dəqiqə. Sakitlik eləyim. Tapılaşın. İclasdır. Sonra da gəl laba, yığılışdılar bir yerə etdim ha. Kostümdə zatda oturub laba başındadılar. Kimi belə olan dörd ayaqlısı da belə olardı ha.